Axşam Xeyir Efirdə günə baxış proqramıdır. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev İzmir şəhərində Star Neft emalı zavodunun açılış mərasimində iştirak etmək üçün oktyabrın 19-da Türkiyə Respublikasına işgüzar səfərə getdi. Açılışda Azərbaycan Prezidenti İlham Əliyev, Türkiyənin Prezidenti Rəcəb Təyyib Ərdoğan, Türkiyə Böyük Millət Məclisinin sədri Binəli Yıldırım və çoxsaylı başqa qonaqlar iştirak ediblər və prezidentlər çıxış edib. Biz dev projeleri gerçekleştiririk. Star rafinerinin yaradılması için Azerbaycan 6.3 milyar dolar yatırım edip ve növbəti mərhələdə əlavə 700 milyon dolar yatırım edilecektir. Bu bizim harici yurt dışına koyduğumuz en büyük yatırımımızdır ve bu təbiidir. Eyni zamanda diğer önemli projeleri biz birlikte hayata geçirdik. Bakı-Tbilisi-Ceyhan, Bakı-Tbilisi-Erzurum, Tanap, Canub Gaz Dəhlizinin yaradılması, Bakı-Tbilisi-Qars Dəmir yolunun yaradılması, her bir bu proje özlüğünde dev bir projedir. Ve nəinki ülkelerimiz, halklarımız için, bölge için, dünya için, Avrasiya için çok büyük önem taşıyır. Türkiye ve Azerbaycan birge səylərlə güclü siyasi iradə nümayiş etdirərək Avrasiyanın enerji və nəqliyyat ulaşdırma xəritəsini yenidən çizir. Bunu biz edirik və bu yeni xəritələrin altında bizim imzamız var. Son 30 yıldır gerçekleştirilen en büyük reel sektör yatırımı olan Star rafinerisi Avrupa, Orta Doğu ve Kuzey Afrika bölgesindeki en büyük petrol tesislerinden biri olarak inşallah faaliyet gösterecektir. Rafineri ülkemizin ilk stratejik yatırım teşvik belgesine sahip projesi olma özelliğini de taşıyor. Türkiye'nin en büyük yerlileştirme projesidir. Bu şekilde petrol ürünleri ithalatında her yıl 1,5 milyar dolar civarında tasarruf edilmesi, petrol ürünlerinde dışa bağımlılığın azalması hedefleniyor. Günde 214 bin varil, yılda 10 milyon ton ham petrol işleme kapasitesine ve 1,6 milyon metreküp depolama kapasitesine sahip rafineride dizel, nafta, jet yakıtı ve LPG gibi petrol ürünlerinin üretimi gerçekleştirilecek. Layihənin təməli 2011-ci il oktyabrın 25-də Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və Türkiyə Cumhuriyyətinin Prezidenti Rəcəb Tayyip Erdoğan tərəfindən qoyulub. Star Neft emalı zavodu Türkiyənin iqtisadi cəhətdən kifayət qədər güclü hesab olunan qərb hissəsində İzmir şəhərinə yaxın olan Əliağa Liman bölgəsində inşa edilməklə İzmir və İstanbul ərazilərində daxili bazarın tələbatını ödəməyə yönəldiləcək. Zavodun iri neft-kimya kompleksi olan Petkimin yaxınlığında tikilməsi Şaquli istiqamətdə inteqrasiya yaratmaqla yüksək səmərəlliyə səbəb olacaqdır. İki ölkənin kardeşliyi yıllar boyu ilelebet devam edir. Bununla da Türkiyə-Azərbaycan iqtisadi əməkdaşlığı fərqli bir segmentə daxil olaraq fərqli bir mərhələyə qalxdı. İndi iki ölkə birlikdə xam nefti emal edərək xeyli adda vacib məhsullar üzrə xaricdən asılılıqlarını azaldacaqlar və iqtisadi təhlükəsizliklərini gücləndirəcəklər. Eyni zamanda xam neftin hər barelindən dəfələrlə artıq gəlir əldə ediləcək. İki ölkə gücünü birləşdirdi, bazarlarını birləşdirir və iqtisadi təhlükəsizliklərini təmin edən mexanizmləri birləşdirmiş oldu. İtaliya ilə Azərbaycan arasında siyasi münasibətlər maksimal həddə yaxınlaşmaqdadır. İtaliya və Azərbaycan prezidentləri Mattarella və İlham Əliyevin siyasi
iradelerinin ifadesinden sonra parlament respublikası olan İtalya Senatı'nın sedri Maria Elizabetta Alberti Casellati ve Azerbaycan'ın birinci vice prezidenti Mehriban Aliyeva iki ülke arasındaki siyasi münasebetleri devamlı olarak gündelikte saklıyorlar. İktisadi ve maliye problemleriyle yüzleşmiş İtalya'nın Azerbaycan kimi enerji resurslarıyla zengin ve maliye imkanları geniş olan müttefike ihtiyacı var. Azərbaycan isə qeyri-neft sektorunda İtalyan investisiyaları və müasir texnologiyalarına ehtiyac duyulur. Bundan başqa, artıq İtaliya Avropa İttifaqında Azərbaycanın etibarlı siyasi tərəfdaşına çevrilib və belə görünür ki, Avropa İttifaqının və Aralıq dənizinin bu mühüm ölkəsi ilə siyasi əlaqələrə birinci vice-prezident Mehriban Aliyeva nəzarət edir və strategiyada iki ölkə arasındakı münasibətləri maksimum həddə çatdırmaqdır. Təmasların intensivliyi belə deməyə əsas verir. Belə ki, cəmi 23 gün əvvəl, sentyabrın 25-də Mehriban Aliyeva İtaliyada səfərdə olmuş prezident və senat sədri ilə görüşlər keçirmişdim. İndi İtaliya senatının sədri Azərbaycanda səfərdədir. Bir neçə ay əvvəl isə İtaliya prezidenti Azərbaycana səfərə gəlmişdi. Dünən, oktyabrın 18-də Bakıda ilk dəfə Milli Turizm Sammiti keçirilib. Sammit Dövlət Turizm Agentliyi və Azərbaycan Turizm Bürosunun təşkilatçılığı ilə baş tutub. İndi studiyada qonağımız Dövlət Turizm Agentliyinin İctimaiyyət Əlaqələr və Mətbuat Xidmətinin rəhbəri Kənan Quluzadədir. Kənan mənim, xoş gəlmişsiniz. Xoş gününüz olsun, hərbatınız. Kənan mənim, bu Milli Sammitin, Milli Turizm, yəni bununla bağlı sammitin keçirilməsinin hədəfləri nədən ibarətdir və məqsədləriniz nədir və bu Azərbaycanın turizm sektoruna nə verəcək? Yəni, üç əslində orada hadisə baş verdi. İlk öncə bilirsiniz ki, Cənab Prezidentin qərarı ilə bu ilin aprel ayında Dövlət Turizm Agentliyi yaradılıb və ondan sonra Dövlət Turizm Agentliyinin tabiəçiliyinə verilən qurumlar var. Onlarla biri Turizm Bürosudur, Azərbaycan Turizm Bürosudur və sentyabr ayında agentliyin strukturu təsdiq edildi və s. Əslində biz ilk olaraq agentliyin və büronun yeni kollektivlərini turizm sənayesinin, formalaşan turizm sənayesinin nümayəndələrinə, diplomatik korpusa və digər dövlət qurumlarının nümayəndələrinə təqdim edirdik. Bu bir. Sammitin digər məsələ orada idi ki, biz Azərbaycanın 2018-2023-cü ilini əhatə edən turizm strategiyasını nümayiş etdirdik orada. Əsas hədəflər, vəzifələr və s. Bilirsiniz, 2016-cı ilin sonunda Cənab Prezident yol xəritəsini imzalamışdı, təsdiqləmişdi turizm sahəsində. Həmən yol xəritəsində uyğun olaraq, əsaslanaraq, yeni çağırışları turizm sahəsində, turizm çox dinamik bir sahədir. Yeni çağırışları nəzər alaraq yeni konsepsiya qurulub, yeni fəlsəfəsi var, turizmə baxış var. Ümumən həmən konsepsiyanı biz təqdim etdik və Azərbaycanın yeni turizm brendini biz dünənlərimi təqdim etdik. Azərbaycanın yeni turizm brendini və sloganını və onun marketing deməli, konsepsiyasını ki, hansı ilə ki, biz dünyaya çıxardacaq. Take another look-dur. Artıq Azərbaycanın yeni sloganı, belə, şuarı və noyabr ayında biz ilk ümumdünya bunun təqdimatını keçirdəcəyik Londonda. Orada dünyanın ən mötəbər turizm sərgilərindən biri keçirilir, London sərgisi. Onun orada keçirdəcəyik. Sonra isə hədəf bazarlarının hamısında yəni, əlbəttə regional ki, yox, artıq qlobal mi gəlsə çıxmaq? Ümumdünya bəli, əlbəttə ki, ümumdünya. Bizim hədəf bazarlarımız var. Bu əsas 18 istiqamət biz seçmişik. Hansı ki, yaxın 5-7 il ərzində Azərbaycan daha çox turist cəlb etməyə hazırlaşır oradan. Yəni, marketing araşdırılmalımızla o ölkələrə tuşlanıb. Bizim Azərbaycanın rəsmi turistik nümayəndəlikləri məhz o istiqamətlərdə açılacaq və dünənlərim Azal, Silkway Holding, Dövlət Turizm Agentliyi və Turizm Bürosu arasında saziş imzalanıb və o istiqamətlərdə də uçuşların planlaşdırılması, birgə turistlərin cəlb etmək üçün
mən sadaladığım qurumların birgə fəaliyyəti olacaq ki, daha çox turist gəlsin, onlardan birbaşa reislər açılsın Azərbaycana. 18 istiqamətdir. Bu həm Asiya istiqamətindədir, həm yaxın ölkələr, qonşu ölkələr, həm körfəz ölkələri və sadalaya bilərəm. Yəni, Yaponiya, Cənubi Koreya, Çin, Pakistan. Onlar biz öyrəndiyimiz bazarlardır. Amma faktiki, ola bilər mən səhv edirəm, burada körfəz ərəb ölkələrindən, İrandan, Gürcüstandan və Rusiyadan daha çox görünür ki... Bilirsiniz, biz onları bir balaca, biz böyle biraz fərqləndiririk. Çünki sərhəddən keçən insanlarla, şəxslərlə, turistləri bir balaca biz ayırırıq. Yəni ki, əlbəttə ki, dünya praktikası belədir ki, orada göstərir ki, 24 saat ərzində insan hansısa bir ölkənin, xarici vətəndaş ölkənin ərazisində olubsa, o artıq ölkəyə gəlmiş insan kimi, biz o ölkənin qonağı olub artıq. Amma tutaq ki, Rusiyadan göstərilir ki, 1 milyona yaxındır, məsəl üçün, elə insanlar. Amma onların bir çox hissəsi, bəlkə də böyük hissəsi bizim həm yerlilərimizdir, həm vətənlərimizdir ki, hansılar ki, turizm potensialından tam istifadə etmirlər, muzeylərə getmirlər, restoranlarda olmurlar. Misal üçün də turist kimi otellərdə qalmırlar, ata evlərində qalırlar və s. Həmçində Gürcüstandan gələn. Bunu heç zahirən də görmək olar ki, körfəz ölkələrindən 100 mindən çox adam gələndə Bakı və Azərbaycan hiss elədi ki, turist var. Turist var. Və indi biz, əlbəttə ki, bizim öz kollektivlərimiz formalaşıb və bizim çox təcrübəli, dünyada tanınmış mütəxəssisləri cəlb etmişik biz bu işə. Bütün istiqamə, həm marketingi, həm də statistika işinə. Statistika işi çox vacibdir. Biz Miqrasiya Xidməti ilə, Statistika Komitəsi ilə birgə fəaliyyət göstəririk ki, sırf tələbat və təklifi öyrənmək üçün təklifi formalaşdırmaq üçün proqnozları statistikanın detallarına gedək. Kimlərdir bizə gələn? Hansı yaş həddində gəlirlər? Hansı ailə tərkibi var və s. 5-7 ildəki bu strategiya hansı hədəflərə çıxmağa planlaşdırır və nə qədər gözlənilir ki, artacaq? Yol xəritəsi var. Yol xəritəsində göstərilib ki, 2016... Hansı bir proqnoz varmı ki, nə qədər artacaq? Can Prezidentin tapşırığı var. 2016-cı illə müqayisədə 2020-ci ildə 2 dəfə artım olmalıdır gələnlərin sayında. Bu nə qədər eləyir? Bu 4 milyondan çox eləyir. 2016-da 2 milyon 200 min olur. Onda biz söhbətin çox maraqlı bir mərhələsinə qədəm qoyuruq. Bizim turizm infrastrukturu bugünkü bu qədər 2 dəfə artımı qəbul etməyə hazırdırmı? Yoxsa əlavə investorlar üçün bu bir siqnaldır ki, əlavə otellərə, restoranlara və turizm şirkətlərinə ehtiyac var. Sizin sualınızda artıq cavab da var. Əlbəttə biz böyük bir siqnaldır. Ki, bu olmalıdır və dövlət də bunu yəni ki, marağındadır ki, ora sərmayələri geçsin, investisiyalar olsun və dövlət də güzəşlər eləyir əlbəttə ki, biznesmenlərə, yəni həm yerli, həm xarici biznesmenlərə. Birincisi, biz biznesmenlərə real görüntünü verməliyik ki, nədir? Yəni, o statistikanın detalları həmən o biz biləndə ki, real tələbat nədir? Ki, investorlar da onun real təkliflərin formalaşdırsınlar, bazarları örgənsinlər, üstün cəhətlərin, nöqsanları və s. hamısını o görəndən sonra, kağızda rəqəmləri alandan sonra investor da biləcəklər ki, Azərbaycana sərmayə qoyanda hansı marja ilə, hansı, məsəl üçün də rentabilliyi nə qədər olacaq, mütləq gəliri hesablaya bilməli. Biz məsələn, əlbəttə. Və biz düşünürük ki, ilkin, məsəl üçün, araşdırılmazı göstərir ki, əlbəttə ki, bahalı turizm obyektlərinə də ehtiyac var, hələ tikilməlidir. Yəni ki, 4-5 ulduzlu otellərdə tikilməli, onlar da azdır. Bayram günlərində həm yerli, həm də xarici turistlərin dincəlməsi, yəni səbəbindən, gəlməsi səbəbindən otellərdə demək olar ki, boş yer olmur praktik olaraq. Hələ ki, Azərbaycanda otel işlənən insan bir peşman olan insan olmayıb. Amma indi 2 dəfə bu turist artacaq və ona görə daha çox məsəl üçün ekonomi büdcəli, sərfəli belə deyək, turist paketləri ilə şeyləyən. Bəli, və cənab prezidentin ölkə rəhbərliyinin tapşırıqları var, bunun qərarları var ki, o sahədə güzəşlər tətbiq edirsin, vergi güzəşləri xüsusən də 3 ulduzdan aşağı iri şəhərləri çıxaraq da, Bakı, Gəncə, Sumqayıt çıxaraq
Burada sermaye yerleştiren, ateller tikən insanlar, vergi güzəştləri olsun, 7-yə yaxın verginin azadlığı var və s. Dövlət bu söhbətimiz investorlar üçün bir yəni rentabelli informasiya verir. İnvestorlar əlbəttə ki, istifadə edəcəklər informasiyadan. Marifləndirilməlidirlər investorlar. Deməli 2-3 ulduzlu oteller, 3-dən aşağı otellərə ehtiyac var, onlara güzəş var. Onlara güzəş var və siz deyirsiniz ki, 5 il ərzində onların gəliri 2 dəfə arta bilər, belə deyir. Mən demirəm 2 dəfə. Onların potensial potensial klient bazası, müştəri bazası əlbəttə ki 2 dəfə arta bilər və həm də ki dövlət onlara sərfəli kreditlərlə, subsidiyalarla və s. baxılır onun da mexanizmləri. Yeni konsepsiya qurulur ümumən investisiya sahəsində, yəni turizm investisiya sahəsində yeni konsepsiya qurulur. Çünki investisiyalar olmalıdır həm infrastruktura, həm təhsilə mütləq olmalıdır. İndi biz təhsil sistemində, turizmlə bağlı təhsil sistemində çox böyük islahatlar aparacaq. Bizim tabiçiliyimizdə olan Azərbaycan Turizm və Menecment Universiteti var, Mingəçevir Kollecidir bizdə tabiçiliyimiz, Agentliyin tabiçiliyində mən nəzərdə tuturam. Və Bakı Peçə Məktəbi var turizm. Orada biz yeni sistem yaradacağıq, tam islahatlar keçəcəyik, sağlam mühit yaradacağıq, tələbə müəllim mühiti və yaradandan sonra əlbəttə ki, bugün üçün artıq Azərbaycanda investorlar var ki, təhsil sisteminə, turizm sahəsində sərmayə yerləşdirmək istəyirlər. Çünki Azərbaycanda bugün yeni atelilər açmaq istəyən insanlar da kadr qıtlığı ilə rastlaşırlar. Yəni, ateli açdın, divarlarını tikdin, dizaynı qurdun, kim işlədəcək? Və o işlədən insanların sayı da Azərbaycanda deməli, real olaraq azdır. Və bugün turizmi seçənlər də, yəni seçmək istəyənlər də yəni rahatlıqla bunu seçməlidirlər və ora getməlidirlər. Əslində iş yeri ilə bugündən təmin olunmuş bir insanlardır. Və yaxın 10-15 ildə onların iş yerləri yəni təmin olunmuş sayıla bilər. Yəni, bu bilirsiniz nədərdir? Yəni ki, dövlətin də tapşırığı belədir və proqnozlar da belə göstərilir ki, yaxın 10 ildə turizm Azərbaycanın iqtisadiyyatının ikinci ən böyük sənayesinə çevriləcək və ümumi daxili məhsulda turizmin hardasa payı 10%-a çatacaq. Otellərin bir yəni ki, yerləşmə, yəni xəritəsi sizin əlinizdə var yəni. Məsələn, hansı regionlarda dediyiniz 3, yəni 2 ulduzlu otellərə ehtiyac var və daha çox ehtiyac var. Əlbəttə, ilkin araşdırmaların xəritələri var və s. Amma o böyük bir konsepsiyadır, o da böyük bir işdir. Azərbaycanda artıq otellər assosiasiyası yaradılıb. Bizim bu sammitdə biz ictimaiyyəti otellər assosiasiyasının rəhbəri ilə də tanış elədik. Yəni, bizdə real olaraq o təqdimat mərasimi biraz fərqlənirdi. Çünki biz hər bir sektorun hər bir istiqaməti rəhbərini və işçilərini nümayiş etdirirdik ki, kiminsə, məsələn, ictimaiyyətdən, biznesdən və s. sualı yaransa, məhz o insanlara birbaşa müraciət edə bilsinlər. Atellər assosiasiyası yaradılıb, həmən atellər assosiasiyası gözlənilir ki, bu yaxınlarda olacaq Hotrek deyilən Avropa Atellər, Kafeylər və Restoranlar Assosiasiyasının üzvü və o həmən o Hotrek təşkilatı Avropa standartlarının, Avropa Komissiyasının qəbul etdiyi və BMT-nin qəbul etdiyi standartlarla atellərdə treninglər keçirir, ulduzlanmasını aparır və s. Biz çox ümid edirik və çox böyük, məsəl üçün, yükü də əslində şeyləri ictimai təşkilatlara, assosiasiyalara ki, ulduzlanma məsələsidir, tənzimlənmə mexanizmləridir, qiymətlərin, məsəl üçün, tənzimləməsidir və s. Biznes öz assosiativ olaraq özü ictimaiyyətləşərək özləri tənzimləsin. Əlbəttə ki, dövlət qurumu olaraq bizim də əsas vəzifəmiz, əsas borcumuz biznesə yardımcı olmalıdır. Qısaca, çox az vaxtımız qalıb. Belə başa düşdüm ki, biznes sahəsi növbəti 5-7-ci ildə zəmanətli şəkildə, yəni vergi güzəştləri olacaq. İndi vergi islahatları da keçirilir və konsepsiyalar hazırlanır. Zəmanətli şəkildə artımı deyəndə ki, investisiyalar Azərbaycanda zəmanəti bütün sahələrə var. Əlbəttə ki, bu rentabelli bir sahə olacaq. Olmalıdır. Garantiyası var ki, bir rentabelli sahə olacaq. Və bir şey də son sualımı verim. Bizim rəqib ölkələr hansılardır bu sahədə və biz bu sahədə belə başa düşürəm ki, rəqibləri kampanyona çevirmək mexanizmləri var. Bəli, tam məlumatlısınız bu sahədə. Bizim rəqiblərimiz deyəndə yaxın ölkələrimizdir. Bilirsiniz, hətta bugünlərdə sadəcə bu məsələ aktuallaşdı. Tutaq ki, bizim turizm məhsulumuz Novruzdur. Bu turizm məhsuludur. Ermənistan bu ildən Novruz keçirdir. Hətta.
bilirsiniz, o da bizə konkurensiyaya girir. Yəni bizim ən yaxın qonşu Gürcüstan da Ermənistan da bizim rəqabətdir, amma həmən siz dediyiniz o partnyorluq, əlbəttə ki, məlumatınız var bu sahədə. Əlbəttə ki, Gürcüstanla biz indi təcrübə mübadiləsi aparırıq və danışıqlar aparırıq ki, birgə marşrutlar olsun. Sərhədlərdə elə şərait yaradılsın ki, turistlər sərhəd keçməni heç hiss etməsinlər. Bu şərab marşrutları, tarix marşrutu, ədəbi marşrutlar, müxtəlif marşrutlar ola bilər və əlbəttə ki, həm Gürcüstan, həm Azərbaycan biz bu sənayedə işləyən insanlar bilirik ki, bizim coğrafi cəhətdən ölkələrimiz elə də böyükdür. Və ona görə də indi Gürcüstanla Azərbaycan paket şəkildə satılsa, bir hansısa bir turistlər üçün, o daha sərf eləyirlər. Tutaq ki, onların turistləri həm də bizim olur, bizim turistlər həm də onların olur. Var. Tutaq ki, bizə daha çox İranlılar gəlirlər, onlar keçə bilərlər Gürcüstana, onlara gələnlər isə keçə bilərlər. Hətta marşrutlar var, Lagadekidən Qəbələyə, Qırmızı Körpüdən Şəmkirə, detallarına kimi marşrutlar var. Təşəkkür edirəm sizə, çox sağ olun studiyamıza gəlinizə görə. Xatırladıram ki, studiyamızın qonağı Dövlət Turizm Agentliyinin İctimaiyyətlə Əlaqələr və Mətbuat Xidmətinin rəhbəri Kənan Quluzadə idi. Biz onunla Milli Turizm Sammiti və Azərbaycanda turizm sektorunun iqtisadi imkanları və perspektivləri haqqında danışırıq. Sabah 20 oktyabr Ümumdünya Osteoporozla Mübarizə Günüdür. Bu xəstəliyə hətta təhlükəlilik dərəcəsinə görə bəzi ölkələrdə xərçənglə müqayisə edirlər və bəzi hesablamalara görə hətta osteoporozdan ölüm halları bəzi ölkələrdə onkoloji xəstəliklərdən daha artıq ola bilir. İndi travmatologiya, elmi tədqiqat travmatologiya institutunun direktoru doktor İlqar Qasımovla osteoporoz və onunla mübarizənin Azərbaycanda necə aparıldığı haqda danışacağıq. Xoş gəlmiş sizə gəlmə. Təşəkkür. İlqar, bu xəstəlik, bu nə xəstəlikdir və o niyə onunla mübarizə bu qədər vacibdir? Ona görə ki, o çox gizli şəkildə inkişaf edir, yoxsa onun müalicəsi çətindir? Çox sağ olun suala görə. Həm müalicəsi çətindir, həm fəsadlarına görə. Yəni, osteoporoz sadə dillə desək, sümük əriməsi, çox vaxt xəstələr deyir ki, məndə sümük əriyir, yox. Sümük kütləsinin azalması. Yaşlı adamlarda daha çox olur. Qadınlarda daha çox olur. Menopauzadan sonra, 45 yaşından sonra təxminən, 5 qadından 3-ündə olub bilir. Yəni bu boyun kiçilməsi bunun sindromlarından, simptomlarından biridir. O həm fəqərə arası disk, amma osteoporozda konkret olaraq biz uşaqlıqdan görmüşük, Bakı şəhərində görürsün, qadın gəzir 80 yaşında, 90 yaşında əsas ağrı qadınlar bel bükülür osteoporozda. Fəqərələrin kompresyon sınıqları əmələ gəlir kövrəkliyindən. Və yatır o fəqərələr, aydın məsələdir ki, boy da azalır və kifatik qabağa əyilmə, hətta qabırğalarda belə bir deformasiyalar gəlir. Amma ən milbilək oynağın ətrafında sınıqlar olur. Çox vaxtı görürük ki, bir 60-70 yaşında gips əlində yıxılmadan, sadə yıxılmadan. Amma məktəbdə uşaqlar günə 5-10 dəfə də yıxıla bilir. Güləşdilər, dimirəm və s. Onlar da sınmır. Amma ən təhlükəli fəsadı osteoporozun but sümüyünün boynunun sınığıdır. Keçid nöqtəsində, bucaq nöqtəsində. Əlbəttə, yaşlı adam üçün məşhur İsveçə ortopedi Algovir demişdi ki, sönən həyatın son parlaq hadisəsi bu sümüyünün sınığın boynu. Çünki tələb eləyir ciddi əməliyyat. İndi bugünləri qeyd edim ki, Azərbaycanda biz bir ildir şöbə açılıb, endoprotez, artroplastika şöbəsi beynəlxalq dildə desə. Yəni bu məsələləri biz həll edirik. Yəni əməliyyat 40 dəqiqə, 50 dəqiqə çəkə bilir. Yəni bu ən təhlükəli sınığın suyunu oynaq orada əlbəttə ekonomik problemlər də rol oynayır. Çünki suyunu oynaq o ürək əməliyyatı kimi ekonomik bağlıdır, bəli. Amma bu sınıq sınan kimi laxtalanma sisteminin pozulması,
tromboz, tromboemboliya, ağciyər durğunluğu, yataq yarası və s. Üstəlikəsi şəkər, ürək damar sistemi olur, insan ürək əməliyyatı keçirir, yıxılır, plavik seçir, gəlir, onu 5 gün gözləyirik, sonra əməliyyat edir və s. Bunu nəzərə alaraq osteoporoz, ona görə onkoloji xəstələrlə ölüm riski. Təhlükəlilik dərəcəsinə görə. Amma bir məsələ var, mən baxırdım internetdə bəzi məlumatlara, bu xəstəlik çox gizli şəkildə, yəni latent şəkildə inkişaf eləyir. Amma adamlar necə bilə bilərlər ki, məsələn, onlarda bunun ilkin simptomları nədir? Səssiz epidemiya, osteoporoz adı. Ona görə necə bilə bilərlər? Sadə bir screening. Densitometr, o cihazlar var Azərbaycanda. Artıq, Həstəxanalarda var, densitometriya var. Şua, şua ilə yoxlanma, bu çana oynağı, omurğan, bel nahiyəsini yoxlayır. Bizim institutda ultrasəs, heç şua da deyil, ultrasəs daban sümüyünü yoxlayırıq. Biz artıq bu ayın içində kolleksiyonun əsasən xanımlarını, yəni məcbur yox, kim istəyir, amma hamısı gəldi, keçdi, biz yoxlayırıq və o bir araşdırma olacaq, yəni öz kolleksiyonumuzdan və bütün həstələr müraciət eləyib o densitometriyadan keçə bilər. İkinci mərhələ qan analizi, kalsiy və s. O uca ikincidir, bu densitometriyadan sonra. Bu birinci əlamətidir. Amma bir şey qeyd edeyim ki, 90-cı ildən 30 illik praktikamda 4 dəfə mən ədəbiyyatı dəyişmişəm, osteoporoz. Bu nəyə görsədir? Bu gənc elmdir. Gənc. İkincisi, inkişafda olan elmdir. İnkişafda olandır. Və 10 il istifadə elədiyimiz Moskvada elmi institutda bizim mərkəzimiz vardı, orada çalışandı. Preparatlar bugün ləğv olunub. Başqa preparatlar, yəni o da addımdır, o tərəqqidir. Yenə də bugünə açıq demək lazımdır ki, nöqtə qoyulmayıb. Azərbaycanda nə qədər geniş yayılıbdır? Yəni ki, bunun bir qeydiyyatı varmı? Qeydiyyatın biz onun üstündə işləyirik. Çünki bizdə bilirsiniz, dispensizasiya aparılır, amma biz biraz belə arxeyin insanlarıq, mən özümü də deyirəm, çox həkimə müraciət eləmirik. Amma onun üstündə biz indi araşdırma aparırıq. Ona görə bir mənalı mən indi deyim, o düzgün çıxmaz. Dəqiq rəqəmləri. Çünki Azərbaycanda daha azdır. Yəni, Avropanın şimalını götürsək, mən oldum orada 3 il dalbadal fellowshipda. Orada daha çoxdur, günəş azdır. Bizdə günəş var. Günəş var. Yeməklərdə qoz var, badam var. Yəni badam, kalsi. Kalsi və vitamin D olan. Bəli, imlə kalsi. Vitamin D, yumurta daha çox və günəş. Çünki 50-dən sonra sintezi günəşlə bağlıdır. Yəni ki, bu cür qidaları qəbul edənlərdə bu xəstəliklər olmur demək olur. Mən deməzdim, amma o bir şansdır. Avropa baxım evləri var. Orada gerontologlar çalışır. Bu yaşlı insanları müşahidə edirlər, analiz, screening və s. İndi bu professional ədəbiyyatdandır. Vitamin D, kalsi bəzi baxım evlərinin, yəni baxım evlərinin yox, meta analiz edirlər neçə milyon əhalidə. Deyir ki, əhəmiyyəti yoxdur. Amma osteoporoz milli fondu bütün dünyadan yığır, deyir, əhəmiyyəti var sınığın azalması üçün. Yəni, ona görə riayət eləməli. Burada başqa bir əsas nöqtə birisi nədədir? Uşaq vaxtından sümüyə insanlar belə baxır ki, sümüydü, sındı, niyə bitişmədi? Qarı ciyər niyə bitişmir? Ağ ciyər niyə bitişmir? Niyə hüceyrə əmələ gəlmir? Çapıq əmələ gəlmir? Sümü remodelə olunur. Və o sümü bankını, hüceyrəsinin yığmalısı 35 yaşına qədər. İdman, normal yemək, əsas idman. Ona görə 35 yaşına can, o pik masanı siz yığanda şansınız olur ki, o problemi almayasınız. Bax, belə yanaşardım ben. Siz deyiniz ki, yoxlamadan keçmək lazımdır. Hər ilmi keçmək lazımdır? Yoxsa hansı periodlar? Qadınlardan menopauza
Orada endokrinolog, ginekologlar karışmalıdır bu işe. Hı. Çünkü biz travmatologlar sonu görürük aslında. Hı. Ama bize müracaat edirler. Yani 45 yaşından sonra. 45 yaşın. Bir sınık olarsa, Amerika Birleşik Devletleri'nde böyle bir kanun var. Bir sınık olarsa milbilek etrafında, bazı sümeyinde yıkılmalıdır. Siz screening keçmeliniz. Çünkü boyun sınığı sındı 80 yaş, 108 yaşına cəmiliyyət eləmiş, 101 ya 100'dən sonra 2 əsrimiz olur. Yani ki sınanda həmişə deyirəm ki 2 aydan sonra ayağı qalxıb rahat gəzəndə mütləq screening eləyib tədavisini aparmaq lazımdır. Siz dediniz ki bəzi burada bu operasiyalar, yəni dəyişmələr, implantlar belə deyək də, bunlar çox bahalı əməliyyatlardır. Dövlət nə edir bununla bağlı? Yani bu hastalığın karşısında alınması ve neticelerin aradan kaldırılması ile bağlı. Osteoporoz profilaktikası bir. Bəli, çünkü aha. Bizim institutun doktorları, 75 nəfərəcən elmi işçi doktor var. Bütün rayonları dispensizasiya edib bu illeri. Bütün rayonlarla, en ucgar rayonlarla gidiblər. Həm uşaqları, həm böyükləri və onun üstünde yani ki neticelerimiz var. Elbette ben size deyim ki kentlerde daha yaxşıdır. Çünkü kentte insan fiziki aktivliği daim havadadır, fiziki aktivdir. Fiziki aktivliği. O şeker de yiyebilir, ziyan da olsa vesaire. O enerjisini harcayır. Şehirde o problemler çoxdur. Ona göre yaşlı adamlar şehirde kentte de yıkılıp sındırabilir elbette. Ama şehirde o problem hipodinamiyaya göre daha yüksekti. Daha yüksekti. Devlet ne inir konkret bugün? Esas apardığı iş neden ibaret? Profilaktika? Profilaktika, suyun oynağı ameliyatları. Yani ki kifayet de bu. Yani ki bilirsiniz ABŞ'nin rəqəmlərini götürəndə Amerika Birleşik Devletleri 10 milyon adam 2004-cü ildə osteoporoz problemiyle yaşayırdı. 300 milyon əhalidir. Bu çok ciddi bir həm vəsait, həm tibbi yardım. Yani, ama Azərbaycanda azdı bu. Azdı. Və əməliyyatlar necə sizin institutda və xəstəxanalarda bunlar dövlət hesabına aparılır yoxsa necə? Bəli. İş onda dedi ki, onu toxunuruqsa orada əlbəttə növbə var. Ama qeyd edeyim ki, bir Şotlandiyadan vətəndaş indi xaricdən insanlar başlayıb bura gəlib əməliyyat eləməyə ya da burada hardasa şirkətdə işləyir. Mən deyəndə ki, niyə Şotlandiyaya getmirsiniz? Sığortanız var. Deyir, mən 3 il gözləməliyəm. Sınığı yox. Artroz fonunda. 3 il gözləməliyəm. Yəni ki, onu da qəbul eləmək lazım. Yani ki, bu növbə var. Ama yine de bizde daha yani ki, biz esas startdır, esas eləyirik. Düzdür mü? Möcüzə olmur. Yani ki, ama addımlar, ciddi addımlar atılır. Profilaktik öz nəticəsini verir mi? Başka ölkələrlə müqayisədə bizde yani ki, səviyyə aşağıdır xəstələnmə səviyyəsi. Bəli, osteoporoz nazdır. İlqar Hanım, çox sağ olun studiyamıza gəldiyinizə görə. Xatırladıram ki, studiyamızın qonağı Elmi Tədqiqat Travmatologiya İnstitutunun direktoru İlqar Qasımov idi. Biz onunla oktyabrın 20-sində keçirilən Ümumdünya Osteoporozla Mübarizə Günü bu xəstəliyə qarşı Azərbaycanda aparılan mübarizə haqqında danışırdıq. Sağ olun, bugünlük bu qədər və bazar ertəsi görüşənədək.